Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Artık bir ildən çoxdur koronavirus infeksiyasının karşısının alınması məqsədilə ölkəmizdə toyların keçirilməsinə qadağa qoyulub. Buna görə də şov-biznes nümayəndələri işsiz qalıblar. Lakin müğənnilərin bir qismi işsiz qalmağın çarəsini tapıblar. Belə ki onlar Rusiyaya üst tutublar. Toy üçün Moskvaya köçən sənətçilər arasında Şəbnəm Toluzlu, Fəday Laçın, Xəyəm Nisanov, Nadir Qafarzada, Ayın Babakişeyeva, Mətanət İskəndərli, Kərim Abbasov və başqaları var. Son vaxtlar qlobal problemə çevrilən əxlaq məsələsinə qalanda isə onu deyə bilərəm ki, əxlaqsızlıq üçün Moskvaya getmək lazım deyil. Əxlaqsız harda olsa elə əxlaqsızdır. Bunun üçün mütləq Moskvaya uçmağa gərək yoxdur. Tərbiyəsiz elə tərbiyəsizdir və salam. Hər kəs özünü qorumalıdır. Ölkədən çıxanda sən artıq Azərbaycan olmalısan, nazili olmalı deyilsən. Çünki bu zaman sən artıq bütün xalqın elin adından özünü qorumalısan.